Krokus City Hall'da baş veren terror aktı, Qərb Kəşfiyyat Xidmətlərinin uzun illərdir Rusiya ilə apardığı müharibənin bir hissəsidir. Bunu Rusiyalı senator Andrey Klişas bildirib. Krokusda törədilən terror aktı araşdırılacaq və biz onu törədənləri tapacağıq. Lakin bugün mən şübhə etmirəm ki, bu hücum Qərb Kəşfiyyat Xidmətlərinin uzun illərdir Rusiya ilə apardığı müharibənin bir hissəsidir. Biz hər şeyi xatırlayırıq. 90-cı illərdə Qafqazdakı terrorçular, 2014-cü ildə Ukraynada dövlət çevrilişi, Minsk razılaşmalarının pozulması, Novorossiyada dinc əhalinin məhv edilməsi, rusofobiya, neonasizmə dəstək, krokus. Bunlar hamısı eyni müharibənin mərhələləridir, senator deyib. Qeyd edək ki, Krokus City Hall'da terror aktında rəsmi məlumatlara görə ölənlərin sayı 90-ı ötüb, 180-dən artıq şəxs isə yaralanıb.